Səbailədə yaşayış üçün nəzərdə tutulan mənzildə karantin qaydalarına zidd olaraq qanunsuz fəaliyyət göstərən uşaq bağçası aşkarlanıb. Səbail polisinin Lermontov küçəsi 119 ünvanına keçirdiyi baxış zamanı 10 az yaşlı uşaq müəyyən edilərək valideynlərinə təhvil verdi. Mənzilin sahibi Cahan Kərimovaya polislər tərəfindən ciddi xəbərdarlıq edilərək barəsində protokol tərtib olunub və cərimələnib. Övladlarının sağlamlıqlarını təhlükəyə atan valideynlər də məsuliyyətdən yayına bilməyiblər. Onlar da cərməyə məruz qalıblar.